Bilirsiniz, mən hesab edirəm ki, bu tarixdir və artıq getmiş bir prosesdir. Mübahisə obyekti olmasının tərəfdarı deyiləm, amma öyrənilməsinin, qiymətləndirilməsinin, həmçinin tutaq ki, obyektiv münasibət göstərilməsinin tərəfdarıyam. Bilirsiniz, bu hadisələri öyrənəndə tutaq ki, bir mənalı qiymət vermək olduqca çətindir. Demək olar ki, bir mənalı qiymət vermək mümkün deyil. Biz ayrı-ayrı sadəcə baş verən proseslərə, ayrı-ayrı hadisələrə konkret qiymət verə bilərik ki, məsələn, bu işğal nəticəsində, bu Azərbaycan-Rusiyanın tərkib hissəsinin olması nəticəsində itirilən məsələlər nədir və yaxud da ki, qazanılan məsələlər nədir. Və bu nöqtəyi nəzərdən yanaşanda ayrı-ayrı hadisələri, ayrı-ayrı tutaq ki, baş verən prosesləri qiymətləndirmək mümkündür. Amma ümumi qiymət vermək və demək ki, tutaq ki, bu proses nəticəsində hər şey pis oldu və yaxud da ki, bu proses nəticəsində hər şey yaxşı oldu, bu demək olar ki, mümkün deyil. Siz mən icazə versəydiniz, mən öz fikrimə görə yaxşı və yaxud pis cəhətləri, bəzi məsələləri məsəl üçün nəzərinizdə çatdırarım. Məsələn, mənim fikrimcə birinci sözsüz ki, istənilən ölkənin istiqlaliyyətinin itirilməsi öz-özlüyündə yaxşı haldır. Yəni, tutaq ki, bugün artıq politologiya elmində sübut olunmuş bir məsələdir ki, bir ölkənin inkişafı, bir xalqın inkişafı onun müstəqil olduğu şəraitdə daha, belə deyək, daha hər tərəfli olur və daha tez həyata keçirilir, daha ciddi olur, daha dərin olur. Nəinki tutaq ki, xalqın müstəmləkə şəraitində olması. Və yaxud tutaq ki, bugünləri Çində və Hindistanda baş verən hadisələr elə onu sübut edir ki, bunların əldə etdiyi nailiyyətlərin çoxu məhz müstəqillikdən sonraki dövrə təsadüf edir. Əslində, dərinə gedəndə elə bizim özümüzü də baxıb qiymətləndirsək, bu cür qənaətləri əldə eləmək mümkündür. Və tutaq ki, bu nöqtəyi nəzərdən yanaşanda, tutaq ki, baş verən hadisələrə qiymət verəndə, əlbəttə biz Cavadxanı bir qəhrəman kimi qiymətləndiririk, çünki bu Cavadxan Azərbaycan istiqlaliyyətinin tutaq ki, uğrunda mübarizə aparıb və Azərbaycan istiqlaliyyətini qorumuş üçün, Azərbaycan olmasa, onlar belə tutaq ki, Gəncə xanlığının istiqlaliyyəti, Azərbaycan ərazisinin bir hissəsinin istiqlaliyyəti, işğalçıya qarşı müqavimət göstərdiyi üçün sözsüz ki, bu müsbət qəhrəmandır. Amma bütün bunlarla yanaşı, etiraf eləmək lazımdır ki, Azərbaycanın Rusiya birləşdirilməsi bu regionda bir sıra pozitiv, belə deyək, proseslərə təkan vermiş oldu. Hansıdır bu pozitiv proseslər? Bəlkə birinci ondan ibarət ki, Azərbaycan faktik olaraq Nadir Şahın ölümündən sonra xanlıqlar ayrı-ayrı xanlıqlar vəziyyətində yaşayırdı. Vahid dövlət adlanan məsələ yox idi. Bu xanlıqlar daim bir-biri ilə mübarizə aparırdılar. Bu mübarizə nəticəsində həm yerli əhali çox ciddi əziyyət çəkildi. Yəni, tutaq ki, xanlıqların bir-birinə apardığı mübarizələr, köçürmələr, tutaq ki, qəddallıq və s. Bütün bunlar sözsüz ki, ölkənin həm əhali ciddi ziyan vururdu birbaşa can nöqtəyi nəzərdən, həm də eyni zamanda ölkənin iqtisadiyyatının, tutaq ki, rifahının və inkişafının qarşısına alan prosesə çevirmiş. Rusiya gələndən sonra burada bir unifikasiyanın yaranması, tutaq ki, bir vahid, belə deyək, bu xanlıqların aradan götürülməsi, bir vahid iqtisadi məkanın, siyasi məkanın yaranması çox ciddi proseslərə təkan verdi. Amma Altay bəy, çox özür istəyirəm, sözünüzü kəsirəm. Sualımı verəcəm, amma sualı verməmişdən qabaq mən istəyirəm izləyicilərimiz üçün, mən əlaqə vasitələrini xatırladım, SMS yazmaq üçün 057-44-10-17 zəng eləmək üçün 436-77-42 nömrəli telefonumuz açıqdır. Efir Ətçərəsi Azadlıq Radiosu.azad elektron məktub yazmaq mümkündür. Verilişimizi YouTube-da da izləyə bilərsiniz. Və bizim saytımıza gəlib şərhlərlə də öz fikirlərinizi, Gülüstan müqaviləsi barədə öz fikirlərinizi bildirə bilərsiniz. Altay bəy, xanlıqlardan danışdınız, amma Rusiya ilə İran arasında bu müqavilə imzalanarkən Azərbaycanda bəli xanlıqlar idi və bu xanlıqlar birbaşa İran torpağı sayılmırdı. Onlar hər biri müstəqil öz siyasətini yürüdürdü. Bax, bu zaman, yəni və həmin müqavilə imzalanarkən xanlıqların hər hansı bir nümayəndəsi iştirak etməyib. Yəni, oxuduqlarımızdan bu qənaətdəyik, təbii ki. Siz daha yaxşısını bilərsiniz. Bu halda, yəni, əslində, belə bir tarixi bir vəziyyət olmasaydı, xanlıqlar özləri birləşərək bir müstəqil Azərbaycanın elə o vaxtdan əsasını qoymuş olmazdılar mı?
Və belə cəhdlər də olmuşdu, həm Pənahəli xan Qarabağ xanından, həm Şəkil xanı, həm Quba xan tərəfindən, həm belə yəni cəhdlər də olmuşdu, yəni bütöv bir dövlət halına gətirilməsi üçün. Şəhəli xan, bir məsələ belədir, deməli, faktik olaraq mən sizinlə tamamilə razıyam ki, Nadirşah öləndən sonra bu, deməli, xanlıqlar de facto müstəqil idilər, amma de yure bunlar heç vaxt müstəqil olmadılar. Yəni, tutaq ki, hətta Gəncə xanı müqavimət dövründə, tutaq ki, onun Sisiyanovla yazışmalarına baxanda görürsünüz ki, bu adam özünü İran təbəəsi adlandırır bir mənalı şəkildə. Və yaxud da ki, Bakı xanı Sisiyanov öldürüləndən sonra, Bakı xanı Sisiyanov öldürəndən sonra başını tutaq ki, bir nətəlimsə, bir deməli bir peşkəş kimi İrana göndərir, İran şahına göndərir. Yəni dediyim, İranı da o dövrdə bilirsiniz ki, idarə edənlər Qacarlar idi əslində, səbəblərin əsasını qoymuş tayfalardan biri, yəni faktiki Azərbaycan tayfalarından biridir. Yəni bu nöqtəyə nəzərdən baxanda, əslində orada siz deyirsiniz ki, məsələn, Azərbaycan nümayəndəsinin iştirak eləməməsi, belə sırf belə deyək, tarixi nöqtəyə nəzərdən baxanda əslində Qacarlar da Azərbaycandılar və onlar orada iştirak ediblər və de yure olaraq bu ərazilər hesab olunur, belə deyək, hesab olunur İran ərazilər de yure. Və eyni zamanda birləşdirilmə məsələsinə gəldiniz, siz tamamilə düz deyirsiniz ki, birləşdirmə üçün müxtəlif cəhdlər olub. Lakin bu birləşdirilmənin məqsədi Azərbaycan adında adlanan dövlətin yaradılması deyil. Bu sadəcə o ayrı-ayrı xanlıqların digər xanlıqları daxil nəzarəti ələ keçirmək üstündə apardığı mübarizə idi. Elə İbrahim Xəlilin də Qacarlara qarşı mübarizəsi, ondan qabaq Kərim Xan Sənd və s. Bunlar hamısı, tutaq ki, İran tərəfdən olanda, tutaq ki, o Qacarlar tərəfdən olanda, Kərim Xan Sənd tərəfdən olanda, tutaq ki, onlar tərəfdən olanda, bəli, bu vahid İran dövlətinin, vahid köhnə ərazilərin birləşdirilməsi idi. Amma bizimkilər tərəfdən olanda, tutaq ki, ayrı-ayrı idarəçilərin, bu ərazidə olan idarəçilikləri öz nəzarəti altına alması idi. Burada mənfi cəhətlərdən biri, əslində ən vacib mənfi cəhət, mən hesab edəm ondan ibarətdir ki, Azərbaycan xalqı iki yerə bölünmüş vəziyyətdə qaldı. Yəni, bir hissəsi qaldı İran ərazisində, bir hissəsi qaldı Rusiya ərazisində. Bu negativ nöqtəyə nəzərdən baxanda mən hesab edəm ki, əsas negativ budur. Amma qalan məsələ, tutaq ki, burada Rusiya işğalından sonra həyata keçirilən məsələ məhz ondan ibarət idi ki, bunlar öz aralarında vahid araya gələ bilmirdilər, birləşə bilmirdilər. Və bu şəkildə birləşmə, Rusiya şəkildə birləşmə həm də ona görə pozitiv bir cəhət idi ki, burada gələcək Azərbaycan, müasir Azərbaycan dövlətini formalaşdıracaq yeni zümrə meydana çıxır ki, həmin o zümrənin özünün İranda tutaq ki, meydana çıxması çox ciddi problem idi və mümkün olmayacaq. Məhz buna görə də tutaq ki, biz Axundov haqqında danışırıq. Axundov haqqında tutaq ki, Azərbaycan maarifçiliyinin əsasını qoymuş bir şəxs, yəni tutaq ki, sekulyarizmin əsasını, mən milliyyətçilikdən və s. danışmıram, amma sekulyar, müasir, dünyəvi, dünya görüşünün əsasını qoymuş bu ərazidə qoymuş bir şəxs, həm bizim tarixçilik tərəfindən öyrənilir və ona qiymət verilir, həm də eyni zamanda tutaq ki, o İran tarixçiləri üçün İran milliyyətçiliyinin əsasını qoymuş şəxs kimi qiymətləndirilir. Yəni, o adam ki, Rusiya imperiyasında yaşayıb, Rusiya imperiyasında tutaq ki, Gəncədə təhsil alıb, sonra Rusiya canişinində işlənib və Rusiya vasitəsilə həmin o progressiv ideyaların, tərəqqipərvər ideyalarının Avropadan əxz olunması bunun vasitəsilə həyata keçirilir. Nəzərdən qaçırmaq olmaz ki, o dövr Azərbaycan ziyalısı, yeni formalaşmış Azərbaycan ziyalısının bir çox ciddi nailiyyətləri olur. Birinci nailiyyət ondan ibarət ki, müsəlman dünyasında ilk dəfə olaraq elita kimi müasir təhsilli, tutaq ki, maarifpərvər bir zümrə yetişib. Ona qədər bütün müsəlman dünyasında və hətta ondan sonra da bütün müsəlman dünyasında aparıcı, tutaq ki, elita kimi, tutaq ki, aparıcı təbəqə kimi həmişə din xadimləri iştirak edirdilər. Hamı tutaq ki, uşağının din xadimi olmasını istəyirdilər, Axundov da din xadimi olmasını istəyirdilər. Tutaq ki, Sabirin də din xadimi olmasını istəyirdilər. Din xadimi demək olar ki, cəmiyyətin bütün hadisələrinə cavabdah idi. Kəbindən tutmuş insanın bastırılmasına kimi, məhkəmələr də onun əlində idi. İlk dəfə olaraq müasir cəmiyyət anlayışını gətirən bir təbəqə formalaşdı. Azərbaycan ziyalı təbəqəsi, inteligensiya təbəqəsi ki, bu apardığı mübarizədə həmin o, tutaq ki, mürtəcə din xadimi üzərində qalib gələrək Azərbaycan ideyasını formalaşdırır və müasir Azərbaycan dövlətini yaradır. Ondan sonraki nailiyyətləri özünüz bilirsiniz. Məsələn, o nailiyyətlərə müsəlman dünyasının böyük əksəriyyətində indiyənə kimi çatmayıb. Tutaq ki, Leyli Məcnun kimi operanın yaradılması. Tutaq ki, 1901-ci ildə
qızlar məktəblərinin açılması, dünyəvi məktəblərin təsdiqi, nə bilim, teatrın yaradılması, bütün bunlar Azərbaycanda tutaq ki, əldə olunan nailiyyət, bu nailiyyətin əldə olunmasının səbəbi Azərbaycanda formalaşmış, yetişmiş yeni zümrədir, yeni inteligensiya zümrəsidir ki, bunu formalaşdıran məhz səbəb, əsas səbəblərdən biri Azərbaycanın o vaxt Rusiya tərəfindən işğalı olmuşdur.